Ekonomist gazetindeki məqaləm mənim özüm üçün də təcrübəli oldu ki, həddindən artıq çox geniş yayıldı bütün dünyada. Nəinki ekonomistin özünün sosial şəbəkə hesablarında çox təkrar-təkrar paylaşıldı. Böyük Britaniyanın, İspaniyanın, hətta Pakistanın bir çox saytları bu məqaləni təkrar-təkrar çap elədilər. Almanya mətbuatında da çap olundu. Demək, ən vacibi mənim üçün açığı həmin məqalənin beynəlxalq iqlim fəallarının saytında çap olunmaq oldu. Çünki mənim bu məqaləmdə bilirsiniz ki, məhz COP29-u bu beynəlxalq ekologiya konferansını, iqlim konferansını həm də insan haqları ilə bağlı məsələyə çevirmək, insan haqlarını gündəmə gətirmək, bu COP29-un ölkədəki siyasi məhbusları arxa plana keçirməsinə imkan verməmək çağırışı idi və iqlim fəallarının da bu çağırışı qəbul etməsi, onların təkrar-təkrar həmin bu yazını çap eləməsi məndə bir ümid yaradır ki, bizim mesajımız dünyaya çatır. Eyni zamanda Avropa Şurası Parlament Assambleyasındakı müzakirələrdə xüsusi olaraq Azərbaycan üzrə məruzəçinin seçkilərə qiymət verən zaman yenə də Azərbaycanın aparıcı müxalifət partiyası olan Xalq Cəbhəsinin mövqeyinə istinad eləməsi və oradakı çıxışlarda faktiki bizim argumentlərimizin istifadə olunması və ən vacibi sonda məhz siyasi partiyalar haqqında qanunun da dəyişdirilməsinin AŞPA tərəfindən tələb olunması. Yəni biz bilirik ki, məsələn, vətəndaş cəmiyyətinə və mətbuata hər zaman beynəlxalq təşkilatların münasibəti həssas olur. Biz bunu bilirik. Amma indi artıq biz ona nail olmuşuq ki, siyasi partiyalara təzyiqlər də eyni dərəcədə qınanılır, mühakimə olunur və necə ki, azad mətbuatla bağlı, QHT-lərlə bağlı qanunun dəyişdirilməsi tələb olunur. Eləcə də siyasi partiyalarla bağlı qanunun dəyişdirilməsi tələb olunur. Siyasi müxalifətə repressiyalar pisləndirilir. Beləliklə, biz əlbəttə ki, dünyanın gündəminə gətirə bilmişik Azərbaycan müxalifətinin konkret olaraq Xalq Cəbhəsi Partiyasının vəziyyətini. Bilirsiniz, burada yəqin ki, həmin o fizika qanunu öz işini görür, təsirin əks təsirə bərabər olması ilə bağlı. Hakimiyyət bizi çox sıxdıqca, istər istəməz, belə də ifadə var, yayı nə qədər çox sıxsan o qədər bərk açılar. Hakimiyyət bizi həddindən artıq çox sıxışdırır. Hamı görür ki, Xalq Cəbhəsinə qarşı bu, deməli, yeni qanundan istifadə olunur. Siyasi partiyalar haqqında qanundan. Xalq Cəbhəsinə qarşı iki məhkəmə prosesi davam edir, həm də ortada heç nə olmuyor. Qurultay keçirilməsinə yer gəlmişən Xalq Cəbhəsinin yeri verilmir. Bir tərəfdən, məhz hökumətin nazirliyi, Ədliyyə Nazirliyi deyir ki, siz gərək yeni nizamnamə qəbul edəsiniz, bunun üçün də növbədən kənar qurultaya getməlisiniz. Biz deyirik ki, yaxşı, bunun növbəti qurultayda qəbul edəsək olmaz. Yox, mütləq indi dəyişməlidir. Biz tələsik 3 ayın ərzində qurultay hazırlayırıq. Bütün ölkə boyu konferanslar keçirdirik. Müraciət edirik ki, indi yaxşı, imkan yaradın qanunda, özünüzün dünən yox sırağa gün yazdığınız, hələ mürəkkəbi qurumamış yeni qanunda yazmışsınız ki, dövlət orqanlarının borcudur siyasi partiyalara bərabər şərait yaratmaq. İndi bizə zal ayırın, ayırmırlar. Bunu da bütün dünya görür. Mənim ətrafımdakı bu məhkəmə, uydurma məhkəmə prosesində bütün dünya görür. Bütün bunların hamısı bizə diqqəti artırır. Həmin bax, onu vurmamaq istəyirdim, o təsirin, əks təsiri də böyütməsi prosesi baş verir. Bizim üzərimizə hökumət çox bərk və qərəzli gəldiyi üçün dünyanın da marağı yaranır ki, nə ilə bağlıdır ki, niyə məhz Xalq Cəbhəsinə, niyə Xalq Cəbhəsinin sədrinə qarşı belə qərəzli münasibət var? Ona görə də baxın, burada söhbət təkcə məsələn AŞPA deputatlarından getmir ki, təkcə Ekonomist qəzetindən getmir ki, burada. Söhbət burada həm də BBC-dən gedir. Deutsche Welle Alman dalğasından gedir, Estoniya mətbuatından gedir, Rusiya demokratlarının Novaya qazetasından söhbət gedir, Fransız radiosundan söhbət gedir, burada deməli azadlıq ümumdünya xidmətindən söhbət gedir. Onun üzərində beynəlxalq nüfuzlu kütləvi informasiya vasitələri son 2 ayda bizə qarşı olan təzyiqlərdən yazıblar. Əlbəttə ki, bu hakimiyyətin bizə qarşı o qəddar, qərəzli münasibəti ilə həm də bağlıdır. Həm də onunla bağlıdır ki, onlar da görürlər. Bütün dünya indi Azərbaycanı izləyir və onlar görürlər ki, bu qeyri-bərabər vəziyyətdə 300 nəfərdən artıq siyasi məhbusun olduğu, işgəncənin dövlət siyasətinə çevrildiyi, işgəncənin hətta şəxsən mənə qarşı da tətbiq olunduğu bir ölkədə bir müxalifət təşkilatı var ki,
o her fırsatta öz kütləvliyini nümayiş etdirə bilir. Ve bu kadar təzyiqlerden, bu kadar məhrumiyyətlerden, bu kadar həbslerden sonra, her cür maliyyə imkanından məhrum edilenden sonra, hatta bank hesabı açmasına belə imkan verilməyəndən sonra, heç bir media imkanlarda olmaya, yenə də meydanları doldurmağa hazırdır. Hökumət də bunu bilir, qorxusundan həmin təşkilatın üzünə meydanları qapadıb. Bu da öz təsirini göstərir. Yəni bir tərəfdən bizim apardığımız o rəşadətli mübarizə, o minimal imkanlarda, sosial şəbəkələrdən axıra qədər istifadə eləməyimiz, hər bir balaca bir fürsətdən istifadə edib onu Azərbaycan hakimiyyətinin ifşa prosesinə çevirə bilməyimiz, o bir tərəfdən də hökumətin bizə olan qərəzi və qəddarlığı Azərbaycan xalq cəbhəsinə münasibəti dəyişir. Bəli, məhz bunun belə olmaması üçün Azərbaycan hakimiyyəti görün nə qədər tədbir görür. 2006-cı ildən mən ölkəni tərk edə bilmirəm. Siz bilirsiniz, mənim sərbəst şəkildə xarici ölkələri gəzmə imkanım olsa nə qədər ölkə üçün, demokratik proses üçün önəmli görüşlər keçirilərəm. Hansı əlaqələr yaradaram, Azərbaycana necə diqqəti cəlb edə bilərəm. Mən hələ 2005-ci ildə bunu eləyirdim. Bir ilin ərzində 10 ölkəyə səfər etmişdim mən 2005-ci ildə. İndi də mən bunu eləyə bilərəm və indi görürsünüz ki, əgər burada oturduğum halda dünyanın ən nüfuzlu mətbuat orqanında məqaləm çap olunursa, yəqin ki, gedib daha ciddi əlaqələr yarada bilərəm. Ona görə bu imkanı məndən alıblar. Ofisimiz olsa, normal fəaliyyət imkanımız olsa, banka hesabımız olsa, biz də normal maliyyələşsək, görün, təsəvvür edin, biz nələrə nail ola bilərik. Bir anlıq təsəvvür edin ki, indi mənim 4 il bundan qabaq olduğu kimi canlı, məqamında, gündəmə uyğun olaraq sürətlə istədiyim vaxt canlı yayım eləmək imkanlarım olsaydı, daha böyük tirajımız olmazdı mı? Baxın, düzdür, indi sağ olun, həm deməli YouTube kanallarının dəstəyi ilə, həm xalqımızın dəstəyi ilə təşəkkür edirəm ki, paylaşırsınız, müzakirələrə qatılırsınız və bizim tirajımızın düşməsinə imkan vermirsiniz. Amma axı bu imkandan da mənim məhrum ediblər. Görün, ölkənin içində də mənim hamilə bərabər imkanım yoxdur. İnternetdən 4 ildir ki, mən məhrum edilmişəm. Yalnız müsahibələrim öncədən deməli çəkilir və saatlar sonra, bəlkə də o saatların ərzində hansısa hadisələr baş verir, mən onları şərh eləyə bilmirəm, o barədə danışa bilmirəm. Saatlar sonra deməli müəyyən o texniki prosedurlardan keçir və ondan sonra sizə təqdim olunur. Demə bunların hamısı bizim imkanlarımızı məhdudlaşdırır, bizim bu əlimizi, qolumuzu, dilimizi bağlamaqdır bunların hamısı. Hökumət bunların hamısını niyə görə eləmişdi? Biz Azərbaycan hakimiyyətinin blokadasını yara bilməyək. Biz həqiqətləri dünyaya çatdıra bilməyək. Və çox şükürlər olsun ki, əksi baş verdi. Biz bu məhdud imkanlarla demək olar ki, artıq bu blokadanı yarmışıq. Bəli, mütləq söhbət ondan getmir ki, demək hər həftə, hər ay hansısa bizim yazılarımız olsun, bizdən müsahibələr olsun, bizim haqqımızda yazılsın. Artıq dünya, demokratik dünya bizim danışdığımız dillə danışır. Siz bunu hiss eləmirsiniz. Siz oxuyun dünya siyasətçilərinin Azərbaycanla bağlı mövqeyini, görəcəksiniz ki, onlar artıq bizim illərdir danışdığımız dili məqbul bilirlər, onu mənimsəyirlər. Onlar da eyni fikirləri deyirlər. Bizim seçkilərlə bağlı, insan haqları ilə bağlı, ölkənin idarə edilməsi ilə bağlı. Tənqidi ritorikamız artıq bütün dünya tərəfindən qəbul edilir. Bax, ən çox, ən vacib budur. Bəli, biz o informasiya blokadasını dağıda bilmişik. Biz dünyanın diqqətini Azərbaycana cəlb eləyə bilmişik. O cümlədən COP29-un bir imic yuma prosesinə çevrilməsinin xeyli dərəcədə qarşısını almışıq. Hələ qarşıda yenə də müddət var ki, o zamana da qədər də işləyəcəyik. Bəli, COP29 Azərbaycandakı avtoritar rejimin imicini yuma layihəsinə çevrilməməlidir. Heç bir özünə hörmət eləyən demokrat, siyasətçi, hüquq müdafiəçisi, iqlim fəalı, jurnalist Azərbaycana gəlib heç nə olmamış kimi o 300 nəfərdən artıq məhbusu görməməzliyə vurub sadəcə iqlim müzakirələrinə qatıla bilməz. Gələcəksənsə Azərbaycana siyasi məhbusları mövzusunu mütləq xatırlayacaqsan. Bu ölkədə seçkilərin saxtalaşdırıldığını mütləq xatırlayacaqsan. Bu ölkədə işgəncə və korrupsiyanın dövlət siyasətinə çevrildiyini mütləq xatırlayacaqsan. Bütün bunların hamısını deyəcəksən, ölkədə fundamental azadlıqların olmadığını deyəcəksən, hə ondan sonra istəsən ürəyindən keçsən, neft pullarının hesabına Bakının küçələrinin, binalarının, meydanlarının abadlaşdırıldığını da yazarsan. Azərbaycan hakimiyyətinin adalardan, bir sıra kasıb ölkələrdən nümayəndə heyətlərinin gəlməsini maliyyələşdirməsini də istəsən yazarsan. Amma məsələləri qarışdırmayacaqsan bir-birinə. Başa düşəcəksən ki,
O COP29'a çəkilən xərc, o dünya ölkələrinin 140 ölkəyə çəkilən böyük xərc də dünyanın hər yerinə pul paylayırlar. Bunun hamısı humanizm göstəricisi deyil. Bunun hamısı imic təmizləmək göstəricisidir. Çünki Azərbaycan hakimiyyəti artıq başa düşür ki, vəziyyəti pisdir. Onu bütün dünyada başlayıblar olduğu kimi tanımağa. Onun repressiv mahiyyətində, korrupsiyoner mahiyyətində, azröz mahiyyətində hamı bilir artıq. Ona görə də çoxlu pul xərcləməklə, ehtiyacı olana olmayana pul paylamaqla, COP29'da bədxərclik eləməklə, o ildə iki dəfə mərkəzi yolların asfaltlarını, bina fasadlarını dəyişməklə, velosiped yolları ilə, bunların hamısı o patyom üçün kəndləri salmaqdır. Bilirsiniz nədir bu? Yəni, gözdən pərdə asmaqdır, inkişaf görüntüsü yaratmaqdır. Artıq bu şeylərlə dünyanı aldatmaq mümkün olmayacaq. Bu mənada mən tamamilə sizinlə razıyam ki, bəli, biz Azərbaycan müxalifəti olaraq artıq o informasiya blokadasını yara bilmişik, əsas mesajlarımızı dünyaya çatdıra bilmişik və bundan sonra da yəqin artıq Azərbaycanın informasiya blokadasında saxlamaq mümkün olmayacaq.